Bugün soyuq havaların kabusu yenə də insanların həyatı üçün təhlükə saçmaqda davam edib. Söhbət dəm qazından gedir. Bu dəfə Şəmkirin Daşbulaq qəsəbəsində 23 yaşlı Ellada Quluyeva və onun 2 yaşlı övladı vanna otağında olarkən dəm qazından zəhərləniblər. Zərər çəkənlər Şəmkir rayon mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağır kimi qiymətləndirilir. Analoji hal Tovuzun Abulbəyli kəndində də yaşanır. 24 yaşlı Səkinə Haqverdiyeva yaşadığı evin hamamında dəm qazından zəhərlənib. Xəstəxanaya çatdırılan qadının həyatını xilas etmək mümkün olub. Faktlarla bağlı araşdırma aparılır.